Deməli, tənliyini həll edin. Tənliyi ilk öncə belə sadələşdirək. Deməli, tangens. Meta tangens x-ə bir dənə a deyək. Kotangens x-ə isə bir b desək. A kvadrat, deməli, birinci ifadəni sadələşdirsək, a kvadrat üstə gəlsin, 2ab üstə gəl b kvadrat üstə gəlsin, a kvadrat çıxılsın, 2ab üstə gəl b kvadrat bərabərdir 4. Deməli, alınır 2a kvadrat üstə gəlsin, 2b kvadrat bərabərdir 4-ə. 2ab-lərimiz islah gedir. Deməli, kotangens ilə tangens bir-birinə tərs olan ifadələr olduğu üçün burada əgər, deməli, kotangensi tangenslə əvəz etsək, hər tərəfdə 2-yə bölsək, alarıq, deməli, a kvadrat üstə gəlsin 1 bölü a kvadrat bərabərdir 2-yə. A üstü 4 üstə gəlsin 1 bərabərdir 2a kvadratına və a üstü 4 çıxılsın 2a kvadrat plus 1 bərabərdir 0-a. Buradan alarıq ki, a kvadrat çıxılsın 1-in mötərizə kvadratı bərabərdir 0-a və yaza bilərik ki, a kvadrat bərabərdir 1-ə. A-nı tangens x bərabərdir, kvadrat olaraq 1-ə bərabərdirsə, bu zaman biz tangens x bərabərdir, plus minus 1 götürə bilərik. Tangens x 1-i alır pi böl 4-də, mənfi 1-i alır mənfi pi böl 4-də. Yəni, plus minus pi böl 4, plus pi k olaraq qeyd edərik. Hər iki qiyməti aldığı üçün və birini, belə deyək də, müsbət biri müsbət pi 4 və ya 45 dərəcədirsə, digəri 135 dərəcədir. Aradakı fərq, yəni 90 dərəcə olacaq. Tənliyin kök əvəzinə x bərabərdir pi böl 4 plus pi k böl 2 olaraq qeyd edə bilərik. Həmçinin şifahi olaraq da deyə bilərdik ki, tangens və kotangenslərin kvadratları cəmi, yəni 2-yə bərabərdirsə, onlar hər biri yəni pi böl 4-də alır bu qiyməti, pi böl 4 plus pi k. Lakin mənfi qiymətində də aldığı üçün mənfi pi böl 4 plus pi k da yaza bilərdik və bu zaman kökləri, yəni tənliyin köklərini ümumiləşdirib x bərabərdir pi böl 4 plus pi k bölü 2 şəklində qeyd etmək olar.